Rusya Qazaxıstana niyə girdi və bunun nəticələri nə ola bilər? Qazaxıstana baş verən hadisələrin ehtimal olunan nəticələri artıq müəyyənləşmək üzrədir. Əvvəlcə onu qeyd edək ki, kütləvi etiraz prosesinin zorakılıqla müşahidə olunması və polis əməkdaşlarının öldürülməsi, dağıntıların törədilməsi çox ciddi səhv idi. Demokratik proses dinç etiraz çərçivəsindən çıxanda hər zaman ixtişaşlara səbəb olur və bu da iştirakçılara qarşı güc tətbiq olunmasına zəmin yaradır. Ona görə də heç bir halda zorakılığa yol vermək olmaz. Təəssüf ki, Qazaxıstanda baş verən bu kütləvi zorakılıq həm etirazçılara qarşı silahlı əməliyyat üçün zəmin yaratdı, həm də Rusiya ordusunun Qazaxıstana daxil olması üçün əsas verdi. Hesab edirəm ki, bu bizim üçün də mühüm dərs olmalıdır. Qazaxıstanda baş verənlərin arxasında kimlərinsə durduğu, bu etirazların hansısa güclər tərəfindən təşkil olunduğu ilə bağlı tez-tez fikirlər eşidirik. Bu məsələdə ən çox Rusiyanın adı hallanır. Bu, ona görə əsassızdır ki, əgər Moskvanın belə bir kütləvi proseslər yaratmaq imkanları olsaydı, elə bunu zamanında Ukraynada, Ermənistanda, Moldovada edib özünə bağlı hakimiyyətləri qoruyardı. Moskva bir qayda olaraq öz yaxın xaricində xalq etirazlarının nəzarətində olan hakimiyyətinin əli ilə boğmaq, əzmək taktikasına üstünlük verir. İndiyə qədər Moskvanın bu taktikası uğurlu nəticə verməyib. Ona görə də bu dəfə Rusiya Qazaxıstanda Tokayev hakimiyyətinin təşkil edilmiş dəvəti ilə özü birbaşa xalq etirazlarını əzmək üçün müdaxilə etməyə məcbur oldu. Bu məsələdə yuxarıda qeyd etdiyimiz kimi, Qazaxların yol verdiyi kütləvi zorakılıq səhvindən istifadə olundu. Rusiyanın Qazaxıstana müdaxiləsi çox ciddi geosiyasi səbəblərlə bağlıdır. Əvvəlcə onu qeyd edək ki, Qazaxıstanda baş verənlər heç də Rusiyanın ssenarisi deyil. Putin sadəcə olaraq Qazaxıstanda baş verən prosesdə müdaxilə olunmayacağı təqdirdə Nazarbayev-Tokayev rəhbərliyindəki avtoritar rejimin çökəcəyindən sonra bu ölkədə demokratik hakimiyyət qurulacağına narahat olduğu üçün birbaşa hərbi müdaxiləyə qərar verdi. Moskva gözəl anlayır ki, Qazaxıstanın demokratikləşməsi və üzünü qərbə çevirməsi Ukrayna itkisindən sonra Moskvanı mərkəzi Asiyada da oyundan kənar vəziyyətə sala bilər. Bu zaman Rusiya mühasirəyə düşərək nəinki qlobal güc iddiasından əl üzməli olar, hətta regional güc kimi də dünya siyasətində rolunu itirə bilər. Eyni zamanda Xəzər hövzəsi ölkələrinin karbohidrogen ehtiyatlarının istismarı və nəqli ilə bağlı anlaşılmaları Türkiyənin öncülüyü ilə Turan Birliyi ideyasının dirçəlməsi Qazaxıstana keçən Şərq-Qərb dəhlizinin rolunun artması və Qərbin bu regionda iştirak imkanlarının genişlənməsi Qazaxıstanı ardınca digər Mərkəzi Asiya ölkələrinin də Qərb lokomotivinə qoşulma riski Rusiyanı çox narahat etdiyi üçün Qazaxıstana müdaxilə qərarı bu geosiyasi zərurətlərə görə verildi. Böyük karbohidrogen ehtiyatları və geosiyasi önəminə görə Mərkəzi Asiyanın qapısı hesab olunan Qazaxıstan və bu səbəblərdən də Moskvanın strateji maraqlarının mərkəzində yer alır. Bəs Rusiyanın müdaxiləsi Qazaxıstanda hansı nəticələrə yol aça bilər? Birinci, Rusiya xüsusi qəddarlıqla xalq etirazlarını yatırır və bu zaman legitimliyini tam itirmiş Moryonat Tokayev hakimiyyətinin əli ilə Qazaxıstanı tam nəzarətə götürür. Nazarbayev dönəmindəki milliləşmə prosesinin qarşısı alınır və daxildəki rusların iştirakı ilə etnik baxımından hibrid hakimiyyət formalaşdırılır. Beləcə, Rusiya Qazaxıstanda hərbi və siyasi baxımdan dominantlığını təmin edir. Bu zaman Qazaxıstanda sabitlik yarandıqdan sonra da Rusiya öz ordusunu hərbi baza statusu alaraq bu ölkədə saxlayır. İkinci, Rusiya öz ordusu ilə ölkədə nəzarəti və sabitliyi təmin edə bilmir. Bu zaman Qazaxıstanın şimal-qərbindəki əhalinin 20%-ni təşkil edən etnik rusları qızışdıraraq separatçılığa zəmin yaradır və Ukrayna nümunəsində olduğu kimi Donbasda, Luganskda həyata keçirdiyi ssenariləri tətbiq edir. Üçüncü, yuxarıdakı hər iki variantı eyni vaxtda tətbiq edir və bununla da Qazaxıstanın dövlət suverenliyinə ağır sarsıdıcı zərbə vurulur.